Salam, tanış olun, bu LG şirkətinin yeni flagmanı G4 modelidir. Samsung kimi bu istehsalçı da bizə cihazın dizaynı ilə təcrübləndirmək istəyib. Telefonun arxa qapağı dəridəndir. Lakin o dəriyə bənzər plastikdən yox, elə əsl dəridən düzəldilib. Ortasında Almaniyanın Guterman şirkətinə məxsus Mara sapından dekorativ tikiş var. Hələ ki əminliklə bir şey demək mümkün deyil, amma böyük ehtimalla vaxt keçdikcə dərinin üstü sürtülüb köhnələcək. Amma dəri versiyası ilə yanaşı şirkət klassik plastik qapaqlı variant təklif edir. Üstəlik qapaqları dəyişdirmək də mümkündür. Bu da əlbəttə sevindirici haldır. Şirkətin bu modeldə tətbiq etdiyi qeyri-standart həllər ancaq dəyişdirilə bilən qapaqdan ibarət deyil. Bundan başqa cihazın akkumulyatorunu da dəyişdirmək olar. Üstəlik yeni model 2 SIM kartlı işləyə bilir və microSD yaddaş kartını dəstəkləyir. Nöqsanlar da var. Yan çərçivələr dəri qapağı heç də uyğun gəlməyən plastikdən hazırlanıb. Display qorumaq üçün isə Gorilla Glass 3 şüşəsi istifadə olunub, halbuki rəqiblərin flagmanlarında həmin şüşənin artıq 4-cü versiyası tətbiq edilib. Qeyd edək ki, ekran biraz gövsvaridir. Bu səbəbdən böyük ekranda nisbətən rahat işləmək olur, həm də telefonu üzə aşağı qoyanda ekran cızılmır. İdarə etmə elementləri əvvəlki modellərdə olduğu kimi burada cihazın arxasında kameranın altında yerləşdirilib. Qeyri-adi həll olsa da ona öyrəşmək asandır. Eyni zamanda cihazı yandırıb söndürmək üçün ikili klik kifayətdir. Bloklanmış halda isə səs təmizləmə düymələrinə 2 dəfə basmaqla kamera və qeyd tətbiqlərini işə salmaq olar. Alt hissədə microUSB və qulaqlıq üçün girişlər yerləşdirilib. Üst tərəfdə isə məişət texnikasını uzaqdan pult kimi idarə etməyə yarayan infoqırmızı port yerləşdirilib. Ekran ölçüsü olduğu kimi 5.5 düyüm böyüklükdə qalıb. Bu rəqiblərinin flagmanlarından təxminən yarım düyüm çoxdur. Genişlənməsi də dəyişməz qalıb. Quad HD, yəni piksellərin sıxlığı 5.8 ppi təşkil edir. LG G4 flagman olsa da prosesoru flagman prosesoru deyil, Snapdragon 808-dir. Şirkətin sözlərinə görə 808 bütün tapşırıqların öhdəsindən lap yaxşı gəlir və 810 modelindən fərqli olaraq qızıb eləmir. Bu isə çox vacib məsələdir. Doğrudan da düzdür. Antutu testində nisbətən aşağı nəticə verməsinə baxmayaraq cihaz çox cəld işləyir. İstifadəçilərin istədiyi isə elə budur. Operativ yaddaş 3 GB-dır, amma o Galaxy S6 və HTC One M9-da olduğu kimi DDR4 tipli deyil, DDR3-dür. Hər halda bu da sistemin işləməsinə heç bir mənfi təsir vermir. Smartfon Android 5.1 əməliyyat sistemi ilə işləyir. Launcher olaraq isə LG UX4 istifadə olunur. Cəld işləsə də görünüşü zövqə görədir və hər adama xoş gəlməyə bilər. Burada hər şey standart Android-dən fərqlidir. Əlavə yüklənmiş tətbiqlərin ikonları isə ümumiyyətlə görünüşlə ahəng təşkil etmir. Yeni HTC Sense 7-də olduğu kimi burada da alt sırada yerləşən ekran sensor düymələrinə əlavələr etmək olar. LG əvvəl də olduğu kimi təqdim etdiyi kamera ilə öz fanatlarını yenə də sevindirə bilib. G4-ün 16 megapiksellik kamerası və fokuslama prosesini tez yerinə yetirən elə həmin lazer fokusu var. Ön kamerada daha yaxşı olub, indi o 8 megapiksellikdir. Optik stabilizasiya sistemi də yenilənib. Xoş yeniliklər arasında foto şəklin RAW formatında çəkməyə mümkün olduğunu qeyd edək. Məlum olduğu kimi belə formatlı fotoları sonradan kompüterdə daha rahat redaktə etmək olur. Əminliklə deyə bilərik ki, G4 modeli şəkili iPhone 6-dan heç də pis çəkmir. G4-ün 3000 mAh-lıq akkumulyatorun gücü bir günlük kifayət edər. Bundan artığını isə indiki flagmanlardan gözləməyə dəyməz. Bir həftəlik testdən sonra deyə bilərik ki, bu cihazın avtonomluğu Galaxy S6 və HTC One M9-dan daha yaxşıdır. Flagman prosesorun, eləcə də DDR4 operativ yaddaşın və 4-cü nəsil qoruyucu şüşənin olmamasına baxmayaraq, cihazın əla kamerası və uzun müddətli stabil işləmə qabiliyyəti var. G4 modeli ən çox xüsusiyyətləri olan premium smartfon axtaranlar üçün yox, stabil işləyən praktik cihaz istəyənlər üçün uyğundur. Smartfon yalnız 2 SIM kartlı 30 GB-lı quraşdırılmış yaddaşlı versiyası mövcuddur. G4-ün arxa qapağının geniş rəng və material çeşidi var, amma yerli bazarda hələ ki yalnız 5 növü təqdim olunub. Qara, ağ və qızılı plastik və qara və qəhvəyi dəri. Plastik variantının qiyməti 849 manatdır. Dəri versiyası üçün isə əlavə 50 manat ödəməli olacaqsınız. İcma üçün smartfon LG Phone şirkətinin Azərbaycandakı rəsmi distributoru Smart10 şirkətinin tərəfindən təqdim olundu. Hörmətli izləyicilər, YouTube kanalımıza abunə olmağı unutmayın.